Da mən sizə söz deyim, sevgisizlik söz xəstəlikdir. Mən başqa şey deyərdim. Sevgi beyində olan anadan gəlmə proqramdır. Aha. Baxın, kişilər adətən sevirlər mümkün qədər özündən yaşca az xanımı. Nədən ötürü? Çünki qadının yaşı nə qədər az olsa, onun sağlam uşaq dünyaya getirmə ehtimalı bir o qədər çoxdur. Bəs qadınlar kimi sevir? Üzərindən böyük sosial statusu olan kişiləri. İmkanı, statusu, tanınmış adamı. Niyə? Çünki doğulan uşağın sağlam qidalanması və sağlam böyünməsi üçün özünü müdafiədə hiss etməsi üçün bu, anadan gəlmə mexanizmdir. Bu bizim beynimizdən, şuurumuzdan asılıdır öyle. Marağıdır ki, sevginin yaratdığı xəstəliklər də var. Yəni, ziyanından da danışaq da ki, fizioloji insanda nələr dəyişir? Əgər istənilən emosional gərginlik bütün orqanizmin fəaliyyətinə təsir göstərir. Gərginliyi niyə keçirdir ki, axı? Sevgidən xoşbəxt olmalıdır. Sevgidən xoşbəxt olanda xəstəlik keçirmir axı. Sevgi xoşbəxt xəstəlik keçirsin. Ancaq depressiya düşəndə, ayrılanda xəstəlik keçirə bilir. Bayaqları Müsahilə xanım dedi, yuxusuzluq xəstəliyin bir növüdür. Bu nevroz deyirlər, nevroz yayılıbdır. İstənilən forma iştahsızlıq, ürək döyünmə və s. Hətta mədə bağırsaq pozuntusu əmələ gələ bilər. Bir söz nətəridir? Depresiya olanda, insan mənfi emosiya olanda damarlar daralır, ürək döyünmə sürətlənir. Əgər onda tutaq ki, qastrit varsa, belə bilər hamısında var, o artıq yarıya çevrilmə ehtimalı daha çoxdur. Qurşuluq artıb daha tez olacaqdır. Yəni, digər xəstəliklər əlbəttə mənə gələ bilər. Və xüsusilə mən deyim, məsəl üçün, öz sevdiyi insanı itirəndə, gənc ailədə tutaq ki, sevdiyi insan avtomobil qəzasında həlak olubdur. Yəni, bu gör nə boyda stres keçirir, nə boyda həyəcan keçirir və bu öz problemləri ilə baş-başa qalır. Bizdə həm də psixologa, nevrologa, psixiatra getmək də qəbahət sayılır və ayıb bir şey sayılır. Amma vaxtında üstünə düşürsə, vaxtında müalicə tədbirləri görürsə və psixoterapiya alırsa, asanlıqla aradan götürülür.